Selamun aleyküm dostlar. Yine size ibretamiz bir hikaye danışmak istəyirəm. Tarık bin Ziyad Afrika'dan İspanya'ya gəlib, gəmləri yandırın əmrini verdikdə, onun əmrində olan 12 min nəfərlik İslam ordusu qarşılarında çətin döyüş olacağını bilirdilər. Lakin buran əğmən yenə də döyüşəcəkdilər. Tarık bin Ziyadın ordusunun çoxu piyada idi. Onların qarşısında Kral Rodrik var idi. Bu Kral Rodrik'in 100 minlik ordusu var idi. 8 gün çəkən bu qeyri-bərabər döyüşdə Müslüman ordusu qalib gəldi. İspanlar onlar haqqında bunlar ölkəmizə göydən mi düşdü, yerdən mi gəldi bilmədik deyirdilər. Bunun nəticəsində də Rodrik öldü və 800 il davam edəcək İslam mədəniyyətinin əsası qoyuldu. Bu döyüşdə qalib gəlməyin əsas səbəblərindən biri isə Tarık bin Ziyadın əskərləri ilə apardığı söhbət idi. Bu söhbət tarixdə öz izini qoymuşdu. Əskərlərim, görürsünüz ki, arxanızda dəniz, qarşınızda isə Kral Rodrik'in ordusu var. Bütün qənimətlərimiz, ərzaqlarımız və mərmilərimiz hamısı yandırdığımız gəmilərlə birlikdə dənizə batdı. Bizim alacaqlarımız qənimət, ərzaq və mərmilər hamısı İspanlardan alacaqlarımızdır. Bu döyüşdə mənimlə birlikdə olsanız, İslam mədəniyyətini bütün dünyaya yayarıq. Mən qəhrəmanlar içərisindən sizi seçdim. Çünki mən inanırdım ki, siz bu döyüşdə süvari ordusunu dağıdacaq və İslam mədəniyyətini buraya da yayacaqsınız. Əlinizə keçən hər şey sizindir. Allah yar və yardımcınız olsun.